Hörmətli kanal 13-cü izləyiciləri, hal-hazırda biz Bayıl istiqamətində Patandart deyilən ərazidəyik. Dünən axşamdan başlayaraq burada ərazidə çökmə baş vermiş. Nəticədə bir restoran və iki evə ziyan dəymiş və o torpaq uçqununun həmən ərazidə yerləşən restoran və evlər torpaq uçqununun altında qalmışdır. Lakin hal-hazırda polis, Sevi polis alayının əməkdaşları o əraziyə təhlükəli olduğuna görə, yenidən uçqun olma təhlükəsi olduğuna görə bizi və eləcə də digər jurnalist həmkarlarımızı buraxdırlar və bildirirlər ki, ərazi təhlükədədir. Biz çalışacağıq sizə hadisənin baş verdiyi əraziyə qismən də yaxınlaşmağa çalışaq. Hazırdakı vəziyyətin ən azından necə olduğunu göstərməyə çalışacağıq. Gördüyünüz kimi hal-hazırda Bayıl yamacında bu hissədən çökmə başlayıb. Orada quraşdırılmış bir neçə istinad divarı isə dağılıbdır. Mən yaxınlaşdırıb istəyirəm, sizə göstərəm. Hazırda gördüyünüz kimi həmin istinad divarları artıq bu hissəyə qədər gəlib çıxıbdır. Ehtimal olunur ki, ərazidə yerləşən digər yuxarı hissədə yerləşən digər, bax, oradakı tikililər də uçma təhlükəsindədir. Hal-hazırda istinad divarının bir neçəsi artıq uçaraq bu hissəyə, yəni yolu bağlayıb və nəticədə oradakı yerləşən restoran və iki dənə yaşayış evi dağılıbdır. Gördüyünüz kimi, bax, həmin ərazidə göstərdiyim ərazi həmin yerdir və bu da hazırda uçqunluq yolu gördüyünüz kimi bağlayıbdır. Burada ərazidə gördüyünüz kimi polis əməkdaşları və Fövqəladə Hallar Nazirinin əməkdaşları birgə çalışırlar. Və bir də məlumat var ki, Xəzər dənizində də zəlzələ olduğu bildirilir. Uçqun təhlükəsi də buna görə yarandığı düşünülür ki, Xəzər dənizində olan təkan nəticəsində bu torpaq sürüşməsinə də bir o qədər təsir edib. Hörmətli yeni qoşulmuş izləyicilər, hazırda bura Patandart ərazisidir və gördüyünüz kimi uçqun yolu bağlayıb, istinad divarları aşıb, nəticədə iki yaşayış evi və bir restoran hazırda dağılmış formadadır. Polis əməkdaşları burada çadır quraraq əraziyə gidiş və gəlişi və digər şəxslərin, eləcə də vətəndaşların və ya jurnalistlərin buraxılışını saxlayıblar. Onu da qeyd eləyək ki, vətəndaşların təhlükəsizliyini nəzərə alaraq nəinki jurnalist və vətəndaşların sadəcə piyada yeriməsini buradan bir neçə, hətta 10 metr qarşıda polis maşınları yolu kəsib, burada tək piyada deyil, həm də maşınla bu ərazilərə gediş gəlişində qarşısı alınıb təhlükəsizliyimizə görə. Mütəxəssislər qeyd edir ki, dünən Xəzər dənizində baş vermiş 4.5 bal gücündə zəlzələnin nəticəsində bu hissələrdə çökmə yarana bilər. Ümumiyyətlə, buralar, bu ərazilər çökmə ərazisi sayılır və zaman-zaman burada bir neçə evlər və yaşa obyektləri uçqun altında qalıbdır. Onu da qeyd edək ki, vətəndaşların sözlərinə görə bir neçə müddət bundan öncə baş verən torpaq sürüşməsi ilə eyni yerdə yenə bir torpaq sürüşməsi baş verib. Ümumiyyətlə, bu ərazilərdə bilirsiniz ki və nəzərinizdə də çatdıraq ki, tez-tez torpaq sürüşməsi halları baş verir, amma bu, lakin ən son torpaq sürüşməsi zamanı Badamdar ərazisində olan yerdə olan torpaq sürüşməsi ilə demək olar ki, eyni yerdə baş vermiş hadisədir. Biz çalışacağıq ki, yuxarı hissələrdə sizə göstərək, əsasən oradan başlayıb torpaq sürüşməsi aşağıya doğru və bayaq da qeyd etdiyim kimi, əvvəlki torpaq sürüşməsi halı da eyni yerdə baş vermişdi və gördüyünüz kimi hal-hazırda oradakı evlər də və yaxud obyektlər də
təhlükə altındadır. Biz de size göre her birinize teşekkür ederiz. En son malumatları kanal 13'ten almaya devam edin.